Selamlar, kanalımıza hoş geldiniz. Kanalımın değerli izleyicileri. Maşallah, maşallah. Bağım görüncə gözəlləşibdi. Yağışdan sonra daha da gözəlləşibdi. Artıq lobyalar da böyüyübdü, amma ot o qədər artıb ki, yağışdan sonra yerdə yaşdı deyə, palçıqdı deyə təmizləmək olmur. Gözləyirəm biraz qurusun. Təmizləyim. Lobyalarım da artıq çiçəkdi. Çox qəşəng böyüyüblər. Gilaslarımız da artıq qızarırlar. Bu gilanar ağacıdır, amma qəşəng gilanardır. Qonşun gilasıdır. Bu artıq qızarıbdır. Bu da mənim çəkdiyim əziyyətimin bəhrəsi. Qurutmağa yığıram, nanəni yığıram ki, qurudam. Çox qəşəngdirlər, körpə nanədir. Nə sayırsan?
Ne sayırsan? Rıhlarımızı. Burada uzun 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Neçede nasıl var? Ne? Neçede nasıl var? Ahmet Nisan 22, 23, 24. 24 denedi. Nanen de yığdım. Bu kadar. Aparım, serim, qurudum. Böyle təmizləyirəm. Düzdür. Bunlar körpədir. Ama yenə də təmizləyirəm. Naneni həmişə kölgədə quruduram. Kölgədə qurudanda rəngi qəşəng yaşıl qalır. Amma günün qabağında qurudanda rəngi çox qaralır. Uşaqlar bayramına görə uşaqları da gətirdik parka ki, biraz oynasınlar. Ben de yemirəm. Keçən səfər biz gələndə bu güllərin heç biri açmamışdı. İndi gör hamısı açıb sarı, qırmızı, ağ. Uşaqlar bayramıdır deyə bugün də çox uşaq var. Bütün maşınlardır, popu qorumdur, hamısını da pulsuz verirlər uşaqlara. Sür də maması, sür. Oy! Thank you.
Buralar elə bir ki cənnətdir. Hər yan güldür. Gəldilər, gəzdilər, doydular. Daha doğrusu doymadılar, yağış yağır deyə gedir evə. Yox, gedən yağış yağır. Ay Gülü. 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 Ay Gülü. Hara gidişin? Əli ver bibiyə. Əli ver bibiyə. Yaxşı adamlar var idi. Oy, öldüm.